Davam edirik. Naxçıvan Muxtar Respublikasının Ordubad şəhərində Peşələr Festivalı keçirilib. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin tabeliyindəki Dövlət Məşğulluq Agentliyinin təşəbbüsü ilə baş tutan bu tədbir ölkədə ikinci, Ordubadda isə ilk olub. Peşəni Peşəkardan Soruş devizi ilə keçirilən festival çərçivəsində robototexnika, proqram tərtibatçısı, data analitika, aşbaz, barista, agronom, elektrik avadanlıqların təmiri və digər peşələr üzrə ekspertlər tərəfindən təqdimatlar olub. Qeyd edək ki, ölkənin 10 rayon və şəhərində keçirilən festivalda iştirakçılar peşələr üzrə hansı bacarıqların tələb olunduğunu öyrənir. Peşələrlə əani şəkildə tanışlıq imkanı qazanırlar. Növbəti festival noyabrın 11-də Naxçıvan şəhərində təşkil ediləcək.